Ermənistanın baş naziri Nikol Paşinyan 3+3 regional əməkdaşlıq formatı ilə bağlı mövqeyini bildirib. Kaim.az erməni mediasının sinədən xəbər verir ki, parlamentdə danışan erməni baş nazirinin sözlərinə görə Ermənistan ilk növbədə hansı konkret formatlardan söhbət getdiyini, həmin formatların hansı məqsədlə, hansı şəraitdə və hansı prinsiplər əsasən işləyəcəyini anlamalıdır. Paşinyan aydınlaşmalı olan bir sıra digər başqa detalların olduğunu da bildirib. Belə də ki, 3+3 formatı Azərbaycan, Ermənistan, Gürcüstan, Rusiya, İran və Türkiyənin iştirakı ilə regional qarşılıqlı fəaliyyət mexanizminin yaradılmasını nəzərdə tutur. Rusiya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrov İranlı həmkarı Hüseyin Əmir Abdullahyanla keçirdiyi brifinqdə bildirmişdi ki, 3+3 formatının yaradılması təşəbbüsü ilə bağlı İranın mövqeyi müsbətdir. Eyni pozitivlik Azərbaycan və Türkiyədə də müşahidə olunur və hazırda Ermənistan tərəfi ilə iş aparılır.